Prezidenti İlham Əliyev yanvarın 12-sində yerli televiziya kanallarına müsahibəsində 2021-ci ildə iqtisadi, sosial sahələrdə görülən işlərə, Azərbaycanla Ermənistan arasındakı münasibətlərə, işğaldan azad edilmiş ərazilərdə aparılan yenidən qurma işlərinə, ölkəmizin xarici siyasətinə və digər məsələlərə dair sualları cavablandırıb. Dövlət başçısı jurnalistlərin suallarını cavablandırarkən rəsmi İrəvana istər yekun sülh sazişi, istərsə də sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı bir sıra ciddi mesajlar verib. Biz əslində bu sülh gündəliyini onlara təqdim etmişik və delimitasiya ilə bağlı, əgər o baş tutarsa, ondan sonra demarkasiya ilə bağlı çox aydın təkliflər irəli sürmüşük. Bildiyiniz kimi, ilkin mərhələdə Ermənistan cavab vermirdi, nəhənə yox deyirdi. Yəni, bu bir daha onu göstərir ki, Ermənistan rəhbərliyində gələcək ilə bağlı açıq aydın təsəvvür yoxdur. Bizim Ermənistanın ərazi bütövlüyünü tanımamaq üçün bəlkə də 100 dəfə daha çox əsasımız var, nəinki onların bizim ərazi bütövlüyümüzü tanımaması üçün. Çünki hər kəs artıq bunu yaxşı bilir, dünya ictimaiyyəti də bilir ki, 1920-ci ilin noyabr ayında tarixi torpağımız Zəngəzur bizdən ayrılıb Ermənistana birləşdirildi, Göyçə də həmçinin. İrəvan şəhəri 29 may 1918-ci ildə Ermənistana verildi. Ümumiyyətlə deyə bilərəm ki, həm giriş-çıxışda, həm Xankəndidə, həm ətraf bölgələrdə baş verən bütün hadisələrdən bizim dəqiq xəbərimiz var. Ona görə bizdən nə isə gizlətmək, görməmişik, bilməmişik demək qeyri-ciddidir, bəs görəsən Ermənistana yönəli mesajlardan sonra rəsmi İrəvan ölü nöqtədən tərpənəcəkmi? Yekun sülh sazişinə nə vaxt mümkün olacaq?